Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Manaf Ağayev həmkarı Rəqsani İsmayılovanın fikirlərinə münasibət bildirib. Bir az xəbər verir ki, Lent az açıqlama verən Ağayev İsmayılovanı tənqid edib. Bu qadın söhbətidir, bu söhbətə qarışmaq istəmirəm. Mən Rəqsanənin xətrini dünyalar qədər istəyirəm, özü də bilir. Niyə? Çünki onda biraz kişi xasiyyəti var. Oxumağını da bəyənirəm. Amma o söhbət lazım deyildi. Hərə öz adı ilə yaşayır. Sən özün öz çevrəni biabır edirsən. Sonra da o birlər deyir ki, oxuyanlar elədi, oxuyanlar belədi. Bunu edən kimdir? Özümüzü, o da qadındır, sən də. Görmüsən özünü görməməzliyə var. Mən də çox şey görürüm, indi deyim ki, belədir. Mən gördüyümü heç rəqsani həyatı boyu görə bilməz. Ona görə də hörmət eləmirlər. Elə düz edib hörmət etmirlər. Hər sahədə hər cür adam var. Elə şükürlüsü müğənnilərdir. Ona görə də hər kəs öz işi ilə məşğul olsa yaxşıdır.